əvəzləyici qüvvə də 0-dır və 1-ə uyğun olur. Deməli, C variantı. A-dan başlasaq, əvəzləyici qüvvə x oxu istiqamətindədir. Təcil müsbətdirsə, əvəzləyici qüvvə də nə olur? X oxu istiqamətində olur. T1, T2-yə uyğun oldu A. Əvəzləyici qüvvə x oxunun əksinədir. Təcil burada mənfidir və əvəzləyici qüvvə də x oxunun əksinədir. Bu da uyğun olur T2, T3-ə. Cisim bərabər yeyinləşən hərəkət edir. Bərabər yeyinləşən hərəkət zamanı, baxaq, ümumiyyətlə hərəkət x oxu istiqamətindədir. Təcil müsbətdirsə, cisim nə edir? Bərabər yeyinləşən hərəkət edir. Təcil harada müsbətdir? Burada, bu hissədə. Demək ki, T1, T2 aralığında bərabər yeyinləşən hərəkət edir. Bərabər yavaşlayan hərəkət edir. Təcil mənfidir, yəni bir-birinə əks yönəlirlər. Bərabər yavaşlayan hərəkət edir. Bu da üçüncüyə uyğundur. Keçək